Salam hörmətli izləyicilər. Savalan qəsəbəsində magistral yolu yaxın ərazidə yerləşən 1,8 sotda 6 daş köçüsülü 4 otaqlı tam təmirli hədiv satılır. Bu evin xarici görünüşüdür. Evin ətrafına fırlanmaq mümkündür. Ətraf yaşayışdır. Həyətdən rahat bir maşın daxil olur. Evin qazı su işığı daimidir. Komi xətləri çəkilibdir. Həyəti göstərim sizə. Ətraf yaşayışdır. Bizə daxil olaq evə dostlar. Bu evin dəhlizidir. Kvadratı 110 kvadratdır. Bu evin mətbəxidir. Mətbəxdən həyət görmək mümkündür. Qoşa daşdır, tam təmirlidir. Bu evin birinci otağıdır. Bu evin ikinci otağıdır. Bu evin sanitar qovşağıdır. Bu evin üçüncü otağıdır. Onda dedim ki, evin sənədi qubcadır. İpoteka yararlıdır. İndi qonaq otağını göstərim sizə dostlar. Bu evin qonaq otağıdır. Bir dəqiqə dedim, ev Savalan qəsəbəsi, magistral yola yaxın ərazidə yerləşən 1,8 sotda 6 daş köçüsülü 4 otaqlı tam təmirli hədiv satılır. Evin qaz su işığı daimidir, komi xətləri çəkilibdir, həyətdən rahat bir maşın daxil olur, evin ətrafında yaşayış var, kvadratı 110 kvadratdır, sənədi qubsadır, ipoteka yararlıdır, qiyməti 62.000 manatdır, real alıcı qiymətləndirmə olunacaq. Ev və bağ təmin məlumat üçün əlaqə nömrəsi qeyd olunub dostlar. Zəng edin, ətraflı məlumat veriləcək. Diqqətiniz üçün çox sağ olun.